İsrail'in ard arda geçirdiği kapalı toplantılar, Netanyahu'nun açıklaması ve İsrail'i mütləq şekilde İran'a cevap zərbəsi endirəcəyinə dair haberler. Yani bu kaçılmazdı. Herkes bunu gözlüyor. Ama İsrail medyasında da son zamanlar müxtəlif ekspertler tarafından, İsrailli ekspertler tarafından açıklamalar da var. Türkiye ve Azerbaycan'ın ünvanına bu da ciddi şekilde medyada müzakirə olunur ki, İran'ı dağıtmak için Azerbaycanlardan da istifadə etmək gerekti vesaire. Yine istiyordum bu meseleleri, hem de Türkiye Prezidenti tarafından, Recep Tayyip Erdoğan tarafından da bir fikirler açıklandı ki, İsrail'in bundan sonra növbəti hedefi Türkiye'de. Bunlar bu prosesler gedir. Düz İsrail ona cevap verdi ki, bu mümkün değil. Yine İsrail'in belə bir niyeti, hedefi yoktu. Ama yine de açıklamalar geldi resmi Ankara'dan, o cümleden. Suallar da var ki, İsrail İran'a zərbə indireceği təqdirde bunun Azerbaycan'a hansı təsiri olacak? Sözsüz ki, bu təsirsiz olmayacaq. Yəni bununla bağlı istəyərdim sizin mövqeyinizi eşidəyər, Rüstəm bəy. Afətam, İsrail-İran münasibətləri və bugün İsrailin İran proksilərinə qarşı apardığı savaş, bu da dediyim kimi ilk növbədə siyasi maraqlardan qaynaqlanır. Yəni biz görürük ki, Trump yeri gəlmişdən bugünlərdə bir açıqlama verdi, çox maraqlı bir açıqlama ki, bəs Bibi, yəni onlar Netanyahu'ya Bibi deyirlər. Bibi dedi ki, mən Biden'i dinləyirəm, amma onun dediklərini eşitmirəm. Yəni, İsrail davranışında əlbəttə bir mənalı şəkildə Netanyahu da maraqlı olduğundan bayaq dediyim kimi, belə bir mövqe ortaya qoyur ki, vəziyyəti istənilən şəkildə gərginləşdirsin, ABŞ-ın İndiki administrasiyası hələ hakimiyyətdəyikən, hələ seçkilərə edək ki, ABŞ da münaqişəyə qoşulsun, İranla İsrail arasında müharibə başlayacağı halda ABŞ məcburdur bunu etməyə. Və bu artıq ABŞ-ın daxilində demokratların mövqeyini zəiflədəcək. Nəyə görə? Ona görə ki, Fələstin tərəfdarları olan hərəkatın və bu hərəkat da ABŞ-da çox güclüdür. Mütləq əksəriyyəti 95-98% demokratların elektoratıdır və hər kəs başa düşür ki, ABŞ bu müharibəyə qoşulacaqsa, əlbəttə ki, demokrat partiyası elektoratın böyük bir hissəsini itirəcəkdir. Baxın, yenə gəlir, hər şey ona qoşulur. Bugünlərdə başqa bir hadisə oldu. Belə bir hadisə oldu ki, ABŞ-ın deməli, hansısa resurslarından bir sızma oldu və həmin sızmada İsrailin İrana hücum planı əksini tapıbdır. Bu başdan deyim ki, bu dezinformasiya da ola bilər, məhz həmin plan fake plan da ola bilər və mümkündür ki, İsrail yaxın günlərdə İrana bu və ya digər şəkildə zərbələr endirsin. Təbii ki, İran da buna cavab verəcəkdir və ya gözləyəcək seçkilərin keçməsini, ABŞ seçkilərini. Bayaq dediyim kimi, İran Trump'ın hakimiyyətinə gəlməsində qətiyyən maraqlıdır. Yer gəlmişəm, yaxın şərqdə bugün gedən münaqişənin bir növrəsini Donald Trump qurubdur. Biz unutmayaq ki, Donald Trump hansı beynəlxalq hüquqa və beynəlxalq münasibətlərə, anlaşmalara zid qərarlar qəbul etdi o zaman. Donald Trump bir mənalı şəkildə İsrail tərəfdarıdır və o, deməli, işğal altında olan Suriyanın, Qolan yüksəkliklərinin bir hissəsini İsrail ərazisi kimi tanıdı. O faktiki olaraq Fələstin dövlətinin yaradılması prinsipini rədd etdi. O Qüdsü, yəni Yerusalimi İsrailin paytaxtı elan etdi öz başına, hansı ki bu bütün beynəlxalq anlaşmalara, o cümlədən ABŞ-ın deməli, qəbul etdiyi öhdəliklərə gitdi və nəhayət o İranla nüvə sazişindən çıxdı bir tərəfli qaydada. Və bütün bugün baş verən münaqişənin səbəbkarı həmin Donald Trumpdır, onun o zaman atdığı addımlardır və İranda da başa düşürlər ki, Donald Trump'ın hakimiyyətə gəlişi böyük müharibə deməkdir. Biri var raket zərbələri mübadiləsi İranla İsrail arasında, biri də var artıq geniş miqyaslı bir müharibə. Düzdür, İranla İsrailin birbaşa sərhədi yoxdur, amma buna heç ehtiyac da yoxdur. Bugün deyək ki, İranın bildirdiyinə görə onun 2000-dən yuxarı balistik raketləri var və son hücum da göstərdi ki, İsrailin hava hücumundan müdafiə sistemi heç də deyildiyi qədər keçilməz deyil. Elə İranın zərbələrində də göründü, Netanyahu'nun evinə hücumda da göründü və son vaxtlar Həmasın Hezbollah'ın atdığı raketlərin İsrail ərazisində düşməsi də bunu göstərdi. Yəni, hələlik belə bir
əsəb oyunu gedir. İsrail çalışır, Netanyahu çalışır maksimal dərəcədə bugün İranla münaqişəni başlasın. İran vaxt bulmaq istəyir ki, seçkidən sonra bunu başlasın. ABŞ maraqlıdır ki, seçkiyəcən bu olmasın. Amma Netanyahu maraqlıdır ki, bu olsun. Çünki bu halda bu Trump'ın hakimiyyətə gəlməsinə yol açacaqdır. Digər tərəfdən isə həm Trump'ı, həm Netanyahu'nu noyabr ayında sürpriz gözləyir. Məsələ burasındadır ki, Trump'ın New York Federal Məhkəməsi tərəfindən onlarla maddə ilə demək günahkar sayılması artıq faktdır, ortadadır. Qalıb hakimin hökm çıxarması. Yəni Trump həbsxanaya gedə bilər. O mütləq prezident seçilməlidir ki, həbsxanaya getməsin. Bu bir. Netanyahu'nun korrupsiya iddiamlarıyla bağlı noyabrın 20-sində İsrail məhkəməsinin qərarı olacaq, hökmü olacaqdır. Deməli, 20-sində Netanyahu ilə bağlı qərar, 25-sində Trump'la bağlı qərar. Bu artıq bu adamların şəxsi marağından irəli gəlir, özünü qoruma instinktindən irəli gəlir. Və bunların hər ikisi radikal mövqeyi olan adamlardır. Onlar başa düşürlər ki, nəyin bahasına olur olsun, hakimiyyəti əldə saxlamaq lazımdır. Netanyahu üçün bu müharibə deməkdir, gərginliyi artırmaq deməkdir. Çünki Netanyahu bundan başqa hələ 7 oktyabr uğursuzluğuna görə də cavab verməli olacaqdır. Ki, İsrailin müdafiə qurğuları, müdafiə sistemi niyə bu vəziyyətə gəldi ki, Həmas qəfil hücum edib 1200 nəfəri qətlə yetirə bildi. Və İsrail ordusu faktiki olaraq yatmış vəziyyətdə üstələndi. Belə bir şeylər, bu deyə sadaladığım məsələlər hər iki tərəfi müttəfiq olmağa sövq edir, yəni Trump'ı və Netanyahu'nu. Türkiyə məsələsinə gəlincə isə, birisi Türkiyənin iddiası əsassız deyil. Çox təəssüf ki, Azərbaycanda o qədər açıq İsrail-pərəst mövqe var ki, o qədər İsrailə lobbiçilik eləyənlər var ki, artıq Türkiyəni də İsrailin ayağına verməyə hazırdırlar. Məsələ burasındadır ki, Netanyahu hökumətinin üzvü olan, onunla koalisiyada olan İsrail rəsmiləri, o cümlədən Netanyahu'nun özünün oğlu, xəritələr dərc edirlər ki, böyük İsrail yaradılıb, böyük İsrail qurulub və bu birbaşa Türkiyənin də ərazi bütövlüyünə toxunur. Türkiyə nə etməlidir bu şəraitdə? Siz dediniz ki, İsraildən reaksiya oldu. İsraildən reaksiya verən baş nazir olmadı, onun ofisi olmadı. Prezident oldu. Prezident isə İsraildə səlahiyyətsiz bir adamdır. Yəni, bugün İsrail bəyan eləməsi ki, İsrailin ekspertləri, İsrailin siyasətçiləri deməsi ki, Azərbaycanlılardan biz İranın dağıdılmasına qarşı istifadə etməliyik. Bunların çox kəskin şəkildə cavabı verilməlidir. Sən kimsən, sən Azərbaycanlılardan istifadə edirsən. Azərbaycanlıların İranı parçalaması, dövlətini birləşdirməsi, ərazilərini birləşdirməsi qərarını Azərbaycanlılar verməlidir. İsraillilər özü bu gün böyük siyasətin əlində oyuncaqdır. Qlobal siyasətin əlində bir alətdir. Azərbaycanlılar bu qədərmi aşağıdır ki, alətin əlində alət olsunlar? Və biz buna çox sərt reaksiya verməliyik. Azərbaycan dövləti olaraq. Amma yenə deyirəm, çox təəssüf ki, istər Azərbaycan hakimiyyətinin ən yüksək pillələrində, istər Azərbaycan mediasında xəstəlik həddində bir İsrailpərəstlik var. Ki Azərbaycanın milli maraqlarını da, Azərbaycan xalqının milli qürurunu da bu yolda qurban verməyə hazırlar. Mən hələ Türkiyəni demirəm. Hə, İsrail müttəfiqimizdir, çox gözəl, olsun. İsrail bizə hədiyyə verməyib ki, silahları. İsrailə Azərbaycan 60% neftini illərdir verir, 30 ilə yaxındır, 20 ildən artıqdır. Hansı ki, başqa ölkələr İsraili boykot eləyir. Türkiyə həmin neftin nəqlində iştirak eləyir. İndi İsrail güclənir, Həmas liderlərini, nə bilim, Hezbollah liderlərini öldürüb, ürəklənir və başlayır Türkiyəyə dimdik atmağa və Azərbaycandan alət kimi istifadə etmək. Bunun qarşısı qəti şəkildə alınmalıdır. İsrail səfirinin, Azərbaycandakı İsrail səfirinin, bax, həmin o Təbriz nağılları filan yadınızdadır yəqin bu paylaşımları, hansı ki İranı qıcıqlandırır. İran onsuz da bizə düşməndir. İran onsuz da bütün münasibətindən göstərir ki, bizə düşmənçi mövqedədir. İstər Ermənistan-Azərbaycan münasibətləri kontekstində, istər Azərbaycan-Türkiyə münasibətləri kontekstində, nə bilim, istər Zəngəzur dəhlizi kontekstində. Biz onu unutmamışıq ki, Azərbaycan torpaqlarını işğaldan azad edəndə İran gətirib sərhəddə qoşun yığmışdı. Amma Azərbaycan-İran münasibətləri Azərbaycanla İranın arasında aydınlaşdırılmalıdır.
ve Azərbaycanın qanuni hüquqi müttəfiqlərinin iştirakı ilə uzaqlaşır. Yəni bu da Türkiyədir. İsrailin bu işə burnunu soxması, zaman-zaman təxribatlar törətməsi ki, İranla Azərbaycanı qarşı-qarşılığa qoysun, bu yol verilməzdi və bunun cavabı birmənalı şəkildə verilməzdi. İsrail böyük müharibə axtarır dediyim kimi, İsrail Trump'ı hakimiyyətə gətirməkdə maraqlıdır. İsrail ayrı hansı planlar həyata keçirməyə çalışır, onu bilmirəm. Dediyim kimi, həmin o İsrail, deməli, sən Knesset'in üzvü, həmin koalisyanın, Netanyahu koalisyasının fəallarından biri Smotrich. Və Smotrich həm də nazir birisi. Belə bir açıqlama vermişdi ki, biz böyük İsrail qururuz. Gedin qurun. Gedin Fələstinlərlə aydınlaşdırın münasibətinizi. Gedin Livanlılarla aydınlaşdırın. Sən Türkiyənin ərazisini iddia edirsənsə, sən PKK-nı silahlandırıb, illərdir PKK-nı silahlandırıb təlim keçirlər Şimali Iraqda. Bunu eləyirsənsə, əlbəttə Türkiyədə Həmasa dəstək verəcək, Türkiyə Hezbollah'a dəstək verəcək və yeri gələndə sənə öz hərbi gücünlə də cavab verəcəkdir. Və bu mənada biz bir mənalı şəkildə Türkiyənin yanında olmalıyıq, Türkiyənin mövqeyindən çıxış etməliyik.